Salam, hər vaxtınız xeyir olsun dostlar, kanalıma hoş geldiniz. Bugün sizlərlə gördüyünüz bayraq tortunun hazırlanmasını və bəzədilmə qaydasını paylaşıram. İndi isə keçik hazırlanma qaydasına. Əvvəlcə qarışdıracağım qabın içərisinə 6 ədəd yumurta, 1 stəkan dolu və 1 stəkanın yarısından 1 barmaq aşağı şəkər tozu əlavə edib qarışdırıram. Şəkər tozu və yumurta ağarıb tam köpüklənənə qədər qarışdırıram. Daha sonra isə üzərinə 1 stəkan dolu və 1 stəkanın yarısından 1 barmaq yuxarı un əlavə edirəm. Unun əvvəlcə bir hissəsini ələyə tökürəm, üzərinə 1 ədəd kabartma tozu əlavə edib əliyirəm. Daha sonra isə xəmiri asta-asta aşağıdan yuxarı hərəkət etdirərək spatulanın köməkliyi ilə qarışdırıram. Beləcə unu az-az əlavə edərək xəmiri qarışdırıram. Əgər xəmiriniz çox duru və ya qatı olarsa, bu unun keyfiyyətindən, eləcə də yumurtanın böyük və kiçikliyindən asılıdır. Ona görə də gördüyünüz qatlıqda xəmir olmalıdır. Əgər belə bir qatlığa gəlibsə, deməli xəmiriniz hazırdır. Xəmiri bişirəcəyim soba listinə tökürəm və hər bir tərəfi eyni qaydada olsun deyə gördüyünüz formada silkələyirəm və 2 dəfə dəzgahın üzərinə çırpıram. Daha sonra isə 180 dərəcədə bişirirəm. Biskvit artıq bişdi. Tamamilə soyduqdan sonra isə soba listindən çıxardıram. Gördüyünüz kimi belə bir hündürlükdə yumuşaq bir biskvit alındı. Bu biskvitdən 2 ədəd hazırladım. Daha sonra isə kremləyərək tortumuzu yığdım. Video çox uzun olmasın deyə həmin hissələrini çəkmədim. Bəzəmək üçün şanti kremdən istifadə edirəm. Kremi torbaya gördüyünüz qaydada doldururam və tortun üzərində kənar hissələrinə naxışlar çəkirəm. Daha sonra isə kremi sıxma torbasına doldururam və tortun kənar hissələrinə gördüyünüz bu naxışlardan çəkirəm. İndi isə kremi rənglər qatacağım. Soruşan xanımlar üçün göstərmək istədim. Gördüyünüz qırmızı sulu qida boyasıdır. Qırmızı rəng üçün bundan istifadə edəcəm və yaşıl və göy rəng üçün quru halda olan qida boyalarından istifadə edirəm. Bunları əvvəlcə 1-2 damcı suyun içərisində həll edib, daha sonra isə kremə qatıram. Rənglərimiz artıq hazırdır. İndi isə tortun üzərinə əvvəlcə forma verirəm.
Tortumuza forma verdikdən sonra isə üzərini bəziyirəm. Gördüyünüz bu naxışlardan istifadə edərək tortun bütün üzərini bəziyəcəm. Mən tortu gördüyünüz formada bəzədim. Bayrağımıza dalğalı bir görüntü verməyə çalışdım. Təbii ki, siz öz zövqünüzə görə bayrağı düz bir şəkildə də çəkə bilərsiniz. Daha balaca formada da çəkmək olar. Və üzərinə yazı yazmaq üçün şəkər xəmirindən istifadə edirəm. Yazıları əvvəlcə şəkər xəmirinin üstünə yazıb, daha sonra isə tortun üzərinə yerləşdirirəm. Və tortun üzərinə ay ulduz formasını da şəkər xəmirindən kəsərək yerləşdirmişəm. Bayraq tortumuz artıq hazırdır. Gördüyünüz kimi belə bir formada tort alındı. Arzu edirəm ki, hərbi xidmətdə olan bütün əsgər qardaşlarımız öz evlərinə sağ-salamat qayıtsınlar və hər bir evdə belə gözəl tortlardan hazırlansın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.